Dedim ki, məhkəmənin adı açıqdır, əslində qapalı keçirilir. Bəhanə eləyirlər bu karantin qaydalarından. Karantin qaydalarına əməl olunmağın qaydaları var. Zalda seyrək oturmaq olar, böyük zal vermək olar, maska taxmaq olar. Necə ki, burada sosial məsafəni biz gözləyirik. Bunu bəhanə eləyərək məhkəməni faktiki qapalı keçirdirlər. Mən bunu bilirdim, amma özüm şəxsən gəldim, müraciət elədim, buraxmadılar. Və bu faktı özüm şəxsən təsbit edirəm. Bütün dünya da bunu bilməlidir. Tofiq Yaqublunun məhkəməsi qapalı keçirilir. Karantin qaydalarından Azərbaycan hakimiyyəti sui istifadə edir. Söz azadlığını boğmaqdan ötürü, məhkəmələri qapalı keçirməkdən ötürü, siyasi opponentlərini şərləməkdən ötürü, karantin qaydalarından sui istifadə edir və Azərbaycan cəmiyyəti bunu bilməlidir. Dünya ictimaiyyəti bunu bilməlidir. Tofiq Yaqubliyə Azərbaycan cəmiyyətinin dəstəyi azalmamalıdır. Məhkəməyə gələ bilən, gələ bilməyən hər kəsi xahiş edirəm ki, Tofiq Yaqublu və siyasi məhbusları hər gün xatırlasın. Bu barədə mən nə edə bilərəm sualını hər gün özünə versin və siyasi məhbusların azad edilməsi üçün, Azərbaycanın azad edilməsi üçün hamı düşünsün, hamı əlini daşın altına qoysun. Sağ olun. Sağ olun. Prosesində proses ondan başladı ki, içəridə ata bildi ki, Əli Kərimli gəlib və şeyləri ki, və iclas zalına Əli Kərimlinin də dəvət olunmasını istədi və hakim buna etiraz elədi. Çox əsassız şəkildə və deyir ki, Nazirlər Kabinetinin bununla bağlı tövsiyəsi var. Ata deyir ki, Nazirlər Kabineti konstitusiyadan mənim yuxarı adamdır. Zalda yer var, 10 nəfər də yoxdur, imkan var, gəlsin deyir. Çünki sən istəmirsin, siz istəmirsin ki, sizə olan buradakı, sizin burada gördüyünüz qanunsuzluqları, bu şərəfsizliyi, bu cinayəti hamı görsün. Ona görə də istəmirsiniz və şeylədi. Əlkəmin məhkəmə zalına buraxılmasına etiraz elədi. Bununla bağlı hətta hakimin özünə etiraz eləmişik. Hakimin özünə etiraz isə Ələddin Cəfərova, yəni ki, bu Nizami rayon məhkəməsinin sədrinə şikayət olunur. Yəni bu hakimdən o hakim sədrə şikayət olur. Bu hakim utanmadan, arlanmadan özü özünü də o vaxtında dedi, sənə yar, səndən yar şikayətin var. Bunun özünə olan şikayətə özü baxır və özü də buna baxılmamış, təmin edilməmiş sualı. Vəkillər etiraz edir ki, axı biz siz bu vəsatətə baxa bilməzsiniz axı. Buna məhkəmənin sədri baxa bilər. Heç nə olmamış kimi gəldi, oturdu. Hə bu gün dindirməyə Malik Manafov gəldi. O da saçı biraz kəsir, birinci tanımadı. Ata dedi ki, budur Malik Manafov, siz mənə şey eləyən. Hə, ata da başdan, mən o şey demirəm, yəqin ki, mətbuatda gedib ki, atanın yalan ifadə verənlərlə bağlı dediyi sözləri hamı bilir. Yəni, hası şərtlər daxilində. Dedi ki, indi deyirəm, yalan danışacaqsan, bunları bu şərtləri qəbul eləyəcəksən. O andı ki, ata dedi ki, o andı kəndi mənim şərtlərimi də oxu ki, yəni bu şərtləri də qəbul eləyirəm. Və başladı, necə yazılmışdı, nə tər əzbərləmişdilərsə onu dedi. Tamam uyğunsuz elə şeylər danışıb, əlbəttə ki, bunlar həmin vaxtı orada olublar. Deyir, orada mən kamera görməmişəm. Bütün bazar dolu kameradır, hadisəni çəkib olan, deyir, biz orada kamera görməmişik. Deyir, sxem çəkib, deyirlər ki, deyin, necə çəkmişsiniz, deyir, sxemdə var da, sxemdə deyir, səhrədə eləcə kim aşını çəkib. O, bunların dediyinə görə ki, orada qazel var imiş, yəni ən azı hadisənin sxemi çəksiniz, bir böyük başındakıları da çəkməlisən də, iki dənə maşın. Bu adam Elxan Cəbrailovun koftasının köynəyinin rənginə girər, yadında saxlaya bilir, amma Tofiq deyir ki, yox, Tofiq Yaqubu çıxmışdı maşından, mən onu sakitləşdirdim. Tofiq Yaqubu deyir ki, sən gəlib mənim maşımın pəncərəsini belə döydün ki, və özünü təqdim edir ki, mən filan kəsəm. Deyir, sən gələndə ölü vəziyyətdən nə gəlmişdin? Mən də dedim ki, yəqin, mən bilmirdim nə olacaq ki, mən bilmirdim ki, bu işin axırı cinayət işi ola bilər də. Sən deyir, mənim yanımda ölü vəziyyətdən gəlmişdin. Mən bilirdim ki, sən burada, yəni utanırsan, arlanırsan, mən nə bilim sən gəlib bugün burada belə şərəfsizlik eləyəcək. Əgər Tofiq Yaqubu demirsiniz, cinayətkardır, cinayət törədir. Buradan hökumətə deyirəm, göstərin o videonu. İctimaiyyət görsün ki, bəli, Tofiq, əsli demirsiniz, Tofiq Yaqubu cinayət. Qoyun o cəmiyyətdə görsünlər ki, bəli, bu cinayəti Tofiq Yaqubu görüb. Bugün mənim yerimə, əgər o cinayəti Tofiq Yaqubu törətmiş olsa, mənim yerimə Elxanla Cəvahir Cəbrayılov olmalı idi. Bugün onlar burada barbar bağırmalı idi, mən yox. Bugün onlar haqqını, əgər onlar həqiqətən də zərər çəkən idilərsə, onlar burada barbar bağırıb deməli idilər ki, biz zərər çəkmişik, Tofiq Yaqubu bizə qarşı cinayət törədib. Gəlsinlər bu meydan, bu da media. Gəlsinlər burada desinlər ki, Tofiq Yaqubu cinayət törədib. Axı olmuyor belə bir şey. Tofiq Yaqubu o qədər əsəbləşdi. Mən qorxdum ki, o burada infarkt olacaq. O vəziyyətə çatdı ki, əsəblə utanmadan, arlanmadan Malik Mənafova dedi ki,
bu boyda sözünü sorun. Ged evde ailelere deyin ki, mən bugün bu sözleri eşitmişim. Mənim bugün kazancım bu olub ve gelmem eve bugün bu kazancıyla gelmişim. Övüb yere girmir, utanmır, yekek kişidir. Bunun bir anası, bacısı, hayat yoldaşı yoxdur mu? Bir buna deyən yoxdur mu? Sən kimsən dedi, o ata girer, yoldaş müraciət edir. Ata dedi, sən mənim yoldaşım olabilməsin, sənin yoldaşın bu üzə duranlardır, rüşvətxorlardır, bazardan aldığın, pul verdiğin adamlardır.